Kanada vizasını ilk dəfədən heç bir səhv eləmədən necə aldım bilmək istəyirsinizsə, videonun bütün hissələrinə diqqətlə qulaq asın, sizə də nəsib olacaq. Hər vaxtınız xeyir olsun dostlar. Emin Vəlixanov Kanadanın Manitoba ştatından. Bu günləri sizlə viza alıb Kanada'ya necə gəldim və viza prosesi necə oldu, ümumi o barədə məlumat paylaşacağam. İndən onu demək istəyirəm ki, bu videonu tam ətraflı məlumat vermək üçün çəkirəm və biraz uzun ola bilər, amma ki bütün detalları sizlə incə-incə bölüşəcəm. Səbirli olun və Kanada'ya gəlmək istəyən hər bir kəs diqqətlə qulaq assın ki, vizada heç bir səhvlik eləməsinlər. Niyə görə bu videoya baxmalısınız? Çünki mən birinci dəfədən Kanada'ya viza almışam və bütün hər bir şeyi dəqiqliyinlə sona qədər özüm hamısını eləmişəm. Heç bir vəkil, heç bir agentlik olmadan bütün hamısını özüm araşdırıb, müraciət eləyib gəlmişəm. Ona görə də diqqətli olun, dediyim hər bir şeyi analiz eləyərək hamısını sizə açıqlamasını verəcəm. Və nəticədə onu öyrənəcəksiniz ki, Kanada vizasına bu cür apply eləyib gəlmək lazımdır. Video keçməmişdən əvvəl onu demək istəyirəm ki, zəhmət olmasa kanala abunə olun və videoya kanala abunə olaraq baxın. Çünki kanalın analitikasına baxıram, görürəm ki, kanalı izləməyən insanlar videoya baxırlar və bu da əksəriyyət təşkil edir. Təəssüf ki, 70%-in üstündədir. Zəhmət olmasa bu videoya baxan hər bir kəs kanala abunə olsun və videonu da bəyənsin ki, daha çox adam məlumat ala bilsin və Kanada'ya gələ bilsin. Keçək videoya. Mən Kanada vizasına necə müraciət elədim və bütün proseslər hamısını bir-bir bölərək sizə danışacağım ki, rahat olsun və tam ətraflı olsun. Əvvəlcədən onu demək istəyirəm ki, mən Maltada bildiyiniz kimi təcrübə proqramındaydım və həmin vaxtı Kanada vizasına müraciət prosesinə sənədlər yığırdım. Başlamışdım onun hamısını həll eləməyə. Çox insan Kanadanı fikirləşir ki, yəni mənim arzuladığım ölkədir və bir gün ora getmək ümidi ilə yaşayıram. Mənim heç vaxt fikrim olmayıb Kanada'ya gəlmək və okeanın o biri tərəfi deyirlər, o hansı okeandır, o tərəfi haradır, heç vaxt məlumatım olmayıb. Mənim coğrafiya biliyim də ki, sıfır olub. İndi bu videoya baxan kimsə deyəcək ki, mən Kanadanın bütün tarixini, Justin Trudeau'nun atasının baş naziri olduğu vaxtdan bugünə bütün hamısını bilirəm, amma gedib Kanada'ya çıxa bilmirəm. Coğrafiyadan heç okeanın o tərəfi hansıdır, onu bilməyən insan gedib Kanada'ya çıxıb, amma ki bu videoya məncə diqqətlə baxın. Bu balış, bu şeyin örtüyə elə balış kimi istifadə edir. Buradakı restoranın özünü indi şey deyəm, anladı bu, fasilə deyəm. Səhər növbəsindən axşam növbəsinə keçid kimi elə biraz fırlanım, sonra başlayacağım ikinci növbəyə. Hə, yatıram. Buna yatmağı deyirsən sən, yatıram. Hadi. Bəli, mən Kanada'ya gəlməmişdən əvvəl bu işlərdə məşğul olmuşam və pul yığmaq üçün gündəlik 17 saat işlədiyim vaxtlarda olurdu və təcrübə proqramından çıxıb birbaşa restorana gedirdim. Orada qab yuyan və yaxud da ki təmizlik işçisi, ofisiant bu kimi işlərlə məşğul olurdum ki, çox pul yığım və bilirdim ki, Kanada'ya gəlmək üçün mənə pul lazım olacaq. Amma bu pul nəyə lazım olacaq, onu da ətraflı biləcəksiniz. Mən həmin vaxtı iş təklifi aldığım şirkətdə təcrübə ilə məşğul olurdum və deyə bilərəm ki, çox mənə köməyi oldu bunun. Həm pul qazanmaq, həm təcrübə qazanmaq, həm də həyat təcrübəsi qazanmaq üçün mənə çox köməyi oldu. Restoranda işləməklə və bu kimi işlərlə məşğul olmaqla heç bir problemi yoxdur, heç bir pis tərəfi də yoxdur bu işlərdə işləməyin. Və xaricdə sən nə çətinliklə olur olsun işlərdə işlə, amma təki pul qazan. Çünki Azərbaycandakı kimi deyir ki, sən kimdənsə gedib borc istəyəsən və yaxud da ki, qonşun görür ki, sənin imkanın yoxdur, sənə biraz bugünlük yemək versin, elə bir şey yoxdur. Sən bir gün işləmədin, həmin günü sənin belə deyək, cibindən, büdcəndən və həyatından gedir. Onun üçün də daim işləmək və inkişaf elətdirmək lazımdır. Təbii ki, bu uğura gedən yollarda da çətinliklər olmalıdır. Həmin çətinliyi də deyə bilərəm ki, səhər 7-nin yarısından 4:30-a qədər şirkətdə təcrübə proqramında, saat 5-dən gecə saat 1-2-yə qədər isə restoranda işləyərək həm özümü inkişaf elətdirirdim, həm də pul yığırdım və çox kömək oldu mənə. Birinci hissədən başlayaq. Mənim Kanada'ya müraciət eləməyim çox çətin oldu və proses həqiqətən də çətinliklə mənə başa gəldi. Niyə görə? Maltada qalıram, Litvanın rezident kartı var məndə, azərbaycanlıyam, Kanada'ya sənəd göndərirəm. Və Kanada'ya göndərdiyim sənəd də Polşa tərəfindən olur. Təsəvvür edin ki, 5 dənə ölkənin arasında qalmışam,
Bunun çətinliyini yaşayıram mən. Litvada mənim müvəqqəti yaşayış icazəm olduğuna görə təcrübə proqramı üçün müraciət eləmişdim və Maltada qalırdım. İndi düşünün ki, Maltada olaraq Litvanın resident permiti ünvanından istifadə eləyərək Azərbaycandan bəzi sənədləri Kanadaya göndərmək lazımdır və Kanada vizasına Polşadan müraciət eləmək lazımdır. Təbii ki, Maltada da olaraq müraciət eləmək olardı, amma İtaliyaya getmək lazımdı. Həmin vaxtda problemli olacağı dedi və İtaliyada virus problemi çox böyük idi, ona görə oradan müraciət eləmədim. Anyway, keçək bunun növbəti hissəsinə. İkinci hissəsində belə bir şey deyim. Mənim Maltadakı təcrübə proqramım bitməmiş, Litvaya qayıtdım. Bunu niyə görə deyirəm? Çünki sənədlərdə tam detallı olaraq bunu bildirməlisən. Nəyə görə sən Maltadan müraciət eləmirsən və Maltada rəsmi olaraq sənin təcrübə proqramın bitməmiş Litvaya qayıtmısan, onun hamısını detallı olaraq bildirmək lazımdır. Bunu mütləq vurğularım sizə ki, Maltada internship proqramın, təcrübə proqramın bitməmiş, mən Litvaya qayıtdım. Başladım oradan sənədləri yığaraq Polşadakı Kanada səfirliyindən müraciət eləməyə. Üçüncü hissə. Sənədlər, hansı sənədlər sizə lazımdır, hamısını bir-bir deyəcəm. Letter of explanation. Bu sənəd, belə deyim, bu sənədi yaza bilmirsinizsə, bu sənədi hazırlaya bilmirsinizsə, Kanadanı unudun. Kanadanı unudun. Bu sənədi bilməyən, bu sənədi yaza bilməyən, heç bir məlumatı olmayan Kanada vizasından tamamilə əlini üzsün. Letter of explanation çox önəmli bir sənəddir ki, sizin özünüzə məxsusdur. Siz bunu yazmalısınız ki, nəyə görə tam olaraq Kanadaya girmək istəyirsiniz və sizin gördüyünüz işlər, sizin hazırdakı vəziyyətiniz və necə gedəcəksiniz Kanadaya, ora gedib nə işlə məşğul olacaqsınız və sizin hər hansı bir sənədlərinizdə problem varsa və uyğunsuzluq varsa, onu letter of explanation-da bildirmirsinizsə, Kanada vizası asanlıqla sizə rədd cavabı verəcək. 0.1% ehtimalla sual yaradıla biləcək nəsə varsa, letter of explanation-da bunun aydınlığını verməlisiniz. Vermirsinizsə, 100% sizə Kanada vizasından rədd cavabı gələcək. Çox diqqətli olun, bu sənəd çox vacibli sənəddir. Mən özüm yazmışam bu sənədi və ətraflı, detallı olaraq nəyi lazımdırsa onu qeyd eləmişəm. Bunu necə yazmaq lazımdırsa, əgər bilmirsinizsə, rəydə yazın. Mən növbəti videonu sizin üçün sırf letter of explanation necə yazmaq lazımdır, o barədə video çəkərəm. O da olar bizim 4-cü hissəmiz. Keçək bunu, başqa nə sənədi lazım idi mənə? Job invitation və yaxud da ki, sizin iş yerindən arayış, və yaxud da ki, sizin müqabiləviniz bu sənədi mütləq göstərməlidir. Əgər siz işləyirsinizsə və iş yeriniz varsa, bunu mütləq göstərməlisiniz, müqabiləni göstərməlisiniz. Və yaxud da ki, siz özünüz şəxsi biznesiniz varsa, bunu mütləq sənəd üzərində, kağız üzərində göstərməlisiniz. İşləmirsinizsə də ki, bu sənəd lazım deyil sizə. Amma mən iş yerim yox idi, sadəcə təcrübədə idim və bunu necə elədim, onu da sizə deyəcəm. Job reference məsələsidir. Siz iş yerindən xasiyyətnamədir, səhv eləmirəmsə. Reference letter, recommendation letter, bu xasiyyətnamədir də, yəni. Sizin müdürünüz və yaxud da ki, insan resursları sizin üçün sənəd verir. Bu xasiyyətnamə sənədi mütləq olmalıdır, əgər işləyirsinizsə. İşləmirsinizsə, bu sənəd də sizə lazım olmayacaq. Və növbəti bir sənəd. Bu iki dənə sənəd barəsində danışdığıma görə indi o bayaq dediyim hissəyə qayıda bilərəm. Mənim iş yerim yox idi və bunu necə həll elədim? İş yerindən mənim dəvətim var idi. Çünki, yenə də deyirəm, Maltada mənim iş təklifim var idi. Onu necə elədim mən? Work invitation var idi. Həmin o sənədi təzədən istədim mən HR-dan ki, mənə bu iş üçün kömək eləyin. Həmin o nüsxəni verin mənə, skan eləyim və bunu da sənədlərimin arasına qoyum. İstifadə elədim onu. Və ikinci bir də sənəd var idi. Reference letter-ə. Mən onu özüm yazdım. Bilirsiniz ki, mən professional və academic letter yazmaq üzrə heç bir problem yoxdur. Mənim müdürümdən xahiş elədim ki, imzalasın. O da imzaladı. Orada da elə bir şeyləri qeyd etmişdim ki, yəni bu insan təhsilini alıb gəldikdən sonra da bizim şirkətdə işləmək bizim üçün böyük bir məmnuniyyətdir. Onu qeyd eləmişdim. Həqiqətən də bu mənə çox köməyi oldu. Çünki qayıtmaq barədə mənim əlimdə işim və təsdiq olunan bir sənədim var. Bu da ki, çox müsbət bir haldır sizin üçün. Əgər elə bir müqabiləviz və iş yerindən reference letter alanda bunu sizə punkt kimi qeyd edəcəklərsə, çox sizə üstünlük verə bilər. Bunu da yadınızda saxlayın. Pollens Clearance Certificate. Bu nədir? Yəni, məhkumluq haqqında arayış ki, siz təmizsiniz. Bunu göstərmək lazımdır.
Amma məcburi deyil. Kanadanın vizasında da bunu göstərirlər ki, təhsil vizası üçün mən müraciət edəndə də baxdım və araşdırdım. Bu sənəd mütləq deyil. Amma göstərirsinizsə, bu da sizin üçün əlavə bir üstünlük gətirə bilər. Yenə də deyirəm, məcburi deyil, amma göstərilməsi sizin xeyrinizə ola bilər. Növbəti bir sənəd. Bu dediyim sənədləri bir-bir hamısını qeyd edeyim, çünki çox vacibli bir sənəddir və siz bunları mütləq ki yığmalısınız. Mən özüm hamısını yığaraq gəlmişəm və sizə də məsləhət görürəm ki, dediklərimin hamısını eləyin ki, uğurlu bir ilk dəfədən viza almaq sizə nəsib olsun. Növbəti sənəd sizin diplomlarınız. Magistr, bakalavr diplomu oxumusunuzsa, bunları göstərməlisiniz. Dil sertifikatı. Əgər sizin IELTS, TOEFL və yaxud da ki GRE, GMAT sertifikatlarınız varsa, texniki dil sertifikatları varsa, bunları mütləq göstərməlisiniz. Məndə yox idi. Çünki mənim hələ də IELTS-ım yoxdur. Əvvəlki videolarda dediyim kimi, sadəcə mənim universitetdən sənəd almışdım ki, mən 2 il bütün tədris planını ingilis dilində başa vurmuşam və tədrisim hamısı 100% ingilis dilində olub. Növbəti vacib sənəd hansıdır? Medical examination. Bu sənədi siz özünüz göndərmirsiniz. Kanada hər bir ölkədə müəyyən bir icazəsi olan həkim və yaxud da ki klinika ayırır ki, sırf onların verdiyi sənəd qəbul olunur və onların Kanada səfirliyinin veb saytına çıxışları var ki, birbaşa nəticələri barkodla göndərirlər ora. Sizin üçün də ki QR kod verəcək və elə-belə saxlaya bilərsiniz özünüzdə, amma həkim özü birbaşa göndərir onu. Mütləq ki onu göndərəcək, yəni narahat olmayın. Bu medical examination sənədidəki mütləqdir, amma bir dənə də burada sual var. Əvvəlcədən vermək məsləhətdir, yoxsa Kanada vizasına müraciət eləyib sonradan onlar məndən istəyəndə verməyin məsləhətdir. Mən deyərdim ki, vaxt itirməyin. Elə əvvəlcədən bütün sənədlərinizi hazır eləyin və müraciət edin. Bank statement. Əgər sizin Kanadada yaşadığınız müddətdə 1 il üçün minimum 10.000 dollar qarşılayacaq heç bir gəlir yeriniz, təqaüd yeriniz yoxdursa, mütləq ki bank statementi göstərməlisiniz və bu bank statementdakı pulun gəlir yerindəki 100% siz onu dəqiqliklə göstərməlisiniz. Çünki orada hər hansı bir tricky məqam olsa, 100% siz reject alacaqsınız. Çünki Kanada vizası da, Amerika vizası da bunlar bir dənə çox balaca səhv axtarırlar ki, sizi kəssinlər və sizi challenge eləsinlər. Bunların hamısını azaltmaq üçün mən dediyim üsulları mütləq ki eləyin. Mən bank hesabı göstərmədim, çünki mənim təqaüdüm bütün xərcləri qarşılayacaq qədər idi. Amma ki, sizin təqaüdünüz yoxdursa, bu məlumatı ümumi olaraq sizin üçün bölüşürəm ki, ola bilər sizdə təhsil haqqını qarşılayacaq təqaüd var, living costu qarşılamır və yaxud da ki, əksinə, onda bank hesabını mütləq göstərməlisiniz və sizin gəlir yerinizlə bank hesabında göstərdiyiniz məbləğdəki bir-birini üst-üstə tutmalı. Gəlir yeriniz varsa, başqa sponsor varsa və yaxud da ki öz biznesiniz varsa, onu mütləq göstərməlisiniz. Ümumi olaraq bunu əhatəliyim ki, minimum sizə 10.000 dollar lazım olacaq ki, Kanada vizasına müraciət eləmək üçün. Növbəti sənəd şəkildir. Bu şəkili də ki, müəyyən bir forması var və onu gedib çəkdirib və yaxud da ki, özünüz evdə çəkərək həll eləyə bilərsiniz. Siz bu sənəddən hamısını yığdınızsa, növbəti mərhələ Kanada səfirliyinin web saytında application açmaq lazımdır və orada da müəyyən bir sənədləri siz yükləyib, imzalayıb və doldurub yükləməlisiniz. Çünki bu bayaq dediyim sənədlərlə yekunlaşmır Kanada vizası. Növbəti sənəd hansıdır? IMM-5645-E sənədi. Altda da qeyd eləyəcəm, sizə rahat olsun. Bu sənəd nə üçündür? Family information. Yəni sizin və yaxud da ki ailəvizin ümumi olaraq məlumatı barəsində həmin application-ı doldurmalısınız. Ata, ana, bacı, qardaş, həyat yoldaşı, onların haqqında da personal information yazmalısınız. Ad, soyad, doğum tarixi, yaşadığı ölkə, şəhər, ünvan, bunları qeyd eləməlisiniz. Bu sənəd təbii ki mütləqdir. IMM-1294-E sənədi bu sizin üçün study permit application-dır. Orada da müəyyən bir məlumatlar var ki, doldurmalısınız. IMM-5257-B sənədi. Bu sənəddə sizin temporary resident permit üçün application. Kanada gələndə siz birbaşa Avropa ölkələrində olduğu kimi temporary resident permit və yaxud da ki permanent resident permit kartı almayacaqsınız. Sizin vizavuz və study permitiniz Kanadada təhsil aldığınız müddətdə lazım olan sənəd olacaq və temporary resident permit kartını əvəz eləyəcək bir qüvvəsi var onun. Və sənədlər hissəsindən bu qədər mən özüm araşdıraraq və
bütün detalları hamısını ətraflı öyrənərək araşdırıb yazmışdım və bütün sənədləri hamısını dəqiqliyinlə, son dəqiqliyinlə eləmişdim ki, heç bir şans olmasın ki, mənə səfirlikdən reject cavabı gəlsin, rədd cavabı gəlsin. Və bildiyim, bütün elədiyim hamısını da sizinlə bölüşdüm. Amma ən əsas məsələ yenə də deyirəm, letter of explanation-dır. Bunu yazmağın qaydası var. Onu da əgər istəyirsinizsə, rəydə yazın. Mən mütləq ki, onun barəsində video çəkərəm sizinlə, bölüşərəm. Öz yazdığımı da hətta göstərə bilərəm ki, nələr eləmişdim orada müəyyən hissəsini. Və bu videonu mən fikirləşirdim ki, 3 hissəli eləmək olar, amma ki, çox uzun olacaq deyə mən 4-cü və 5-ci hissəsini də çəkmək istəyirəm. Nə? 4-cü hissəsində o ola bilər ki, siz özünüz qərarlaşdırın. 4-cü hissəsində mən onu qeyd edə bilərəm ki, Kanada vizasını aldınız, amma ölkəyə girişdə sizə aeroportda da immigration service rədd cavabı verə bilər və sizi geri göndərə bilər. O da intervyudur. Təsəvvür edin ki, intervyu kimi bir şeydir. Mütləq ki, orada tricky məqamlar var və bacardıqları qədər sizi kəsməyə çalışa bilərlər. Bunlar olmasın deyə nələr etmək lazımdır və hansı sənədlər özünüzlə götürməlisiniz, onları da qeyd eləmək lazımdır. Çünki bu qeyd elədiyim sənədlər hamısı onlayn yüklənilməsi sənədlərdir, amma sizi Kanadaya gələndə ölkəyə giriş eləyən vaxtı özünüzlə gətirməli olduğu sənədlər də var ki, onu da mən sizə çəkib paylaşa bilərəm. Zəhmət olmasa rəydə bildirin, əgər lazımdırsa mən onu çəkim. Yox, məlumatınız varsa, istəmirsinizsə onda yəni çəkməyə də ehtiyac yoxdur. Sizə vacib olduğu üçün çəkirəm. Kim ki Kanadaya gəlmək istəyir, oxumaq üçün, yaşamaq üçün, yəni bu barədə videolar çəkib sizinlə bölüşə bilərəm. Rəydə yazın və kanala abunə olmağı unutmayın, videonu bəyənməyi unutmayın, çünki sizin dəstəyinizə ehtiyacım var. Özünüzdən müğayət olun. Emin Vəlixanov Kanadanın Manitoba ştatından. Kanadaya gəlmək istəyən hər bir kəsi Kanadada gözləyirəm və görüşərik. Hələlik.